Ürək damar xəstəlikləri bütün dünyada ölümə ən çox səbəb olan xəstəliklərdir. Təkcə ötən il 17,5 milyon insan məhz ürək qan damar xəstəlikləri səbəbindən dünyasında yaşayıb. Bu barədə Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətinin təşkil etdiyi konfransda məlumat verilib. Ürək bütün bədənə enerji verir. O, sevməyə, gülməyə və həyatı dolu-dolu yaşamağa imkan yaradır. Buna görə də ürəyin qayğısına qalmaq, onu qorumaq olduqca vacibdir. Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyətinin Həyatına Enerji Qat adlı konfransında cəmiyyətin sədri Kəmran Musayev məlumat verdi ki, Dünya Ürək Federasiyasının Beynəlxalq Ürək Günü aksiyası 2010-cu ildən etibarən ölkəmizdə yüksək səviyyədə qeyd edilir. Bu il Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyəti tərəfindən sentyabrın son həftəsi ölkəmizdə sağlam ürək həftəsi elan olunub. Həftə ərzində paytaxt Bakı və bölgələrdə bir sıra maarifləndirici tədbirlər, aksiyalar keçirilib. Məqsədimiz ürək sağlamlığı barəsində insanları məlumatlandırmaq, maarifləndirmək və beləliklə ürək damar xəstəliklərinin qarşısının alınmasında, onların rast gəlmə tezliyinin, fəsadlaşmaların azaldılmasında insanların özünün aktiv iştirak etməsini təmin etməkdir. Çünki Dünya Ürək Federasiyası və biz hesab edirik ki, ürək damar xəstəlikləri qarşısı alına bilən xəstəliklərdir və bu xəstəliklərin qarşısına alınması üçün hər insan öz risklərini bilməli və bu risklərin qarşısına alınması üçün öz həyat tərzində çox sadə dəyişikliklər etməlidir. Qardaş Türkiyədən də yüksək ixtisaslı mütəxəssislərin iştirak etdiyi konfransda bildirildi ki, məqsəd ölkəmizdə kardiologiya və ürək damar cərrahiyyəsinin inkişafına töhfə vermək, Azərbaycan həkimlərinin uğurlarını dünyaya göstərmək və xarici mütəxəssislərlə fikir mübadiləsi aparmaqdır. Konfrans elmi məruzələrlə davam etdirildi. İlham Zeynallı, Elnur Elxanoğlu, Nərbin Xəlilova xəbərlər.